Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Hərbi qulluqçuların döyüş hazırlığını yoxlamaq üçün Müdafiə Nazirliyinin rəhbərliyi işğaldan azad olunmuş ərazilərə 30 səfər edib. Bunu Müdafiə Nazirliyində illik yekunlarına dair keçirilən briefingdə Nazirliyin mətbuat xidmətinin mətbuat katibi Polkovnik Leytinant Anar Eyvazov deyib. Qurum rəsmisi bildirib ki, cari ildə işğaldan azad olunan ərazilərin minalardan təmizlənməsi və təhlükəsizliyin təmir olunması istiqamətində işlər aparılıb. Aparılan işlər nəticəsində azad olunmuş ərazilərdə 17 mindən artıq mina zərərsizləşdirilib. Onun sözlərinə görə 2021-ci il ərzində 13 min hektardan artıq ərazi mina və partlamamış döyüş sursatlarından təmizlənib. Rüşvətə təhrik etmə və dələduzluqda təqsirləndirilən Quba rayon icra hakimiyyətinin başçısının sabiq muavini Xanlar Heybətov və Arif Mustafayevə hökm oxunub. Belə ki, onlar cərmələnib. Bu barədə hökm Quba rayon məhkəməsinin hakimi Samir Məmmədovun sədrliyi ilə keçirilən prosesdə elan olunub. Hökmə əsasən Heybətova 9000 manat məbləğində cərimə cəzası tətbiq olunub. Bundan başqa Arif Mustafayev 6 ay 22 gün müddətinə azadlığın məhdudlaşdırılması, yəni elektron qolbaq cəzasına məhkum edilib. Həmçinin məhkəmə onun barəsində 6000 manat məbləğində cərimə cəzası tətbiq edib. Hər iki şəxs barəsində seçilmiş polisin nəzarəti altına vermə qəti imkan tədbiri hökm qanuni qüvvəsinə minərək dəyişdirilmədən saxlanılıb. Hökmdən narazı qalan məhkumlar apellyasiya şikayəti verib. Şikayət Sumqayıt Apellyasiya Məhkəməsində araşdırılır. İttihama görə Heybətov 11 fevral 2019-cu il tarixdən 11 mart 2020-ci il tarixədək Quba rayon icra hakimiyyəti başçısının müavini, sosial-iqtisadi inkişafın təhlili və proqnozlaşdırılması şöbəsinin müdürü vəzifəsində çalışıb. O, işlədiyi müddət zamanı qulluq mövqeyindən istifadə edərək sakinlər arasında yaranan nüfuz və etibarından sui-istifadə edib. Belə ki, Xanlar Heybətov Arif Mustafayevlə birgə aldatma yolu ilə özgə əmlakını ələ keçirmək məqsədi ilə dələduzluq edib. Hər iki şəxs barəsində Cinayət Məcəlləsinin 34.312 rüşvətə təhrik etmə, 178.2.3 dələduzluq, şəxs tərəfindən öz qulluq mövqeyindən istifadə etmə ilə törədildikdə və 178.2.4 dələduzluq xeyli miqdarda ziyan vurmaqla törədildikdə maddələri ilə ittiham irəli sürülüb. Dekabrın 28-ci saat 20 radələrində Sumqayıt şəhər ərazisində yerləşən Aspetrol yanacaq doldurma məntəqəsinin yaxınlığında Sumqayıt şəhər polis idarəsinin əməkdaşlarına xəsarətlər yetirərək zor tətbiq olunması ilə bağlı şəhər prokurorluğuna məlumat daxil olub. Bu barədə Sumqayıt şəhər prokurorluğundan bildirilib. Araşdırmalarla müəyyən olunub ki, paytaxt sakini Ağa Əzimov qeyd edilən yanacaq doldurma məntəqəsinin yaxınlığında əməliyyat tapşırığına əsasən həmin vaxt xidməti vəzifələrini icra edən Sumqayıt şəhər Polis İdarəsinin Cinayət Axtarış Şöbəsinin əməliyyat müvəkkili Xəqani Məmmədov və kiçik inspektoru Orxan Baxşəliyevə bıçaqla müxtəlif dərəcəli bədən xəsarətləri yetirərək hadisə yerindən qaçıb. Polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Ağa Əzimov saxlanılıb. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 315 hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddəsi ilə cinayət işi başlanılıb. Ağa Əzimov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda iş üzrə istintaq davam edir. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin Qusar, Kürdəmir rayon şöbələrinin sabiq rəisi Polkovnik Bahadur Qocayev həbs edilib. Cinayət Məcəlləsinin 178.3.2 külli miqdarda dələduzluq maddəsi ilə təqsirli bilinən sabiq Polkovnikin cinayət işi üzrə ibtidai istintaq yekunlaşdırılaraq Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi hakim İradə Həsənzadənin icraatına verilib. Qeyd edək ki, Bahadur Qocayev bir müddət Lənkəran Dövlət Universitetində prorektor kimi də fəaliyyət göstərib.
Azərbaycanlı kriminal avtoritet Nazir Əliyev Ukraynanın Odessa şəhərində qətlə yetirilib. Bu barədə məlumatı Dumskaya nəşri yayıb. Məlumata görə insident dekabrın 28-i Odessa'da Arena adlı bilyard klubunda baş verib. İlkin məlumata görə Şöhrəddin Quliyev adlı Azərbaycan vətəndaşı Nazir Əliyevə atəş açaraq onu qətlə yetirib. Quliyev şübhəli şəxs qismində saxlanılıb. Qeyd olunur ki, Nazir Əliyev qanuni oğru Nadir Səlifovun əhatəsində olan şəxslərdəndir. Nazir Əliyevin Lotu Quli qətlə yetirilərkən yanında olduğu da qeyd olunur. Azərbaycan humanizm prinsiplərini rəhbər tutaraq 29 dekabr 2021-ci il tarixdə Macaristan vasitəçiliyi ilə 5 erməni əsilli şəxsi Ermənistan tərəfinə təhvil verib. Bu barədə Azərbaycanın əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasından bildirilib. Həmin şəxslər 2021-ci ilin 16 noyabr tarixində Ermənistan Silahlı Qüvvələri tərəfindən dövlət sərhədinin Kəlbəcər istiqamətində törədilən təxribatın qarşısı alınarkən saxlanılan erməni əsilli hərbi qulluqçulardır. Qeyd olunan 5 nəfər erməni vətəndaşı müddətdən artıq hərbi xidmət qulluqçuları. 1995-ci il təvəllüdlü Abramyan Sarkis Arturi, 1991-ci il təvəllüdlü Xaçatıryan Arman Vaçaqani, 1988-ci il təvəllüdlü Aqacaniyan Vagi Sasuni, 92-ci il təvəllüdlü Xaçataryan Suren Levai və 1997-ci il təvəllüdlü Avetyan Aram Artemidir. Bildirilir ki, 2021-ci ilin 26 noyabr, 4 və 19 dekabr tarixlərində də Azərbaycan qarşı tərəfə 21 nəfər erməni əsirli hərbi qulluqçunu qaytarıb. Erməni mediası bugün Azərbaycanın Qarabağ İqtisadi Zonasının Rus sülh məramlılarının müvəqqəti məsuliyyət zonasında məskunlaşdırılan erməni sakininin itkin düşdüyü haqda məlumat yayıb. Xankəndidə Rus sülh məramlılarının arxasında gizlənərək fəaliyyətlərini davam etdirməyə çalışan separatçı terrorçu törtöküntüləri keçmiş Əskəran rayonunun Ayaslı kənd sakini 1971-ci il təvəllüdlü Armen Verdiyanın səhər saat 07:30 radələrində itkin düşdüyü haqda məlumat aldıqlarını bildiriblər. Qeyd olunur ki, Ayaslı kənd sakini Naxçıvanik istiqamətində azıb və Azərbaycan ordusunun nəzarətində olan əraziyə keçib. Onun itməsi barədə Rus sülh məramlıları artıq məlumatlıdır. Bildirək ki, Armen Verdiyan adlı erməni əsirli şəxsin hansı peşənin sahibi olduğu, niyə o saatlarda yola çıxdığı və azdığı bildirilmir. Onun azaraq Azərbaycan əskərinə sığındığı, yoxsa təxribatçı olduğunu Azərbaycan ordusu müəyyənləşdirəcək. PUA-larımızın təsirli şəkildə istifadəsi Qarabağ zəfərinin qazanılmasına böyük tövbə verdi. Bunu Türkiyənin Asiyasan şirkətinin idarə heyətinin rəhbəri və baş redaktoru Haluk Görgün rəsmi qazetə müsahibəsində deyib. Öncəliklə, Azərbaycan xalqının Qarabağ zəfərini bütün səmimiyyətimlə təbrik edirəm. Bu, bizim üçün də inanılmaz xoşbəxtlik verən hadisədir. Başda Ali Başkomandan İlham Əliyevin ortaya qoyduğu iradə və uzun illər bu zəfər üçün gördüyü hazırlıq sonda qalibiyyət gətirdi. Bu müharibədə bütün dünya bizim qardaşlığımızın şahidi oldu. Türkiyə müdafiə sənayesinin gücünü gördü. Xüsusilə, PUA-larımızın təsirli şəkildə istifadəsi Qarabağ zəfərinin qazanılmasına böyük tövbə verdi. Asiyasanın Azərbaycan Silahlı Qüvvələrinə verdiyi müasir rabitə avadanlıqları və bir çox müxtəlif məhsullar 44 gün davam edən vətən müharibəsində geniş və səmərəli istifadə olundu, deyə Haluk Görgün vurğuluyub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 30-da Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı, duman olacağı ehtimalı var. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-6 dərəcə, gündüz 8-11 dərəcə isti. Bakıda gecə 3-5, gündüz 8-10 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 9-14 dərəcə, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.